Salam ay, mənim brettitim. Sevdə, qadası, bağışla, biz buraları bağlayırıq. Oldu, oldu. Yaxşı A, yol, yaxşı. A, a, ay məhəbbətim. Eşitmişəm Nataşa ilə evlənirsən. Ay dünya, bu küləklər şəhərdə də məhəbbət bir divizyon eləyəmir. Belə xoşbəxt olasız, bir yastıqda qocalasız. Amma mən səndən incimişəm. Ayda, nə pis oldum ha. İnan çox pis oldum, kədərləndim, üzüldüm niyə? Sən bilirsən ki, mən özgəsi deyiləm. Mən sənin öz halal həyat yoldaşınam. Hə? Hamıya deyirsən Nataşa ilə evlənməyini. Bəs mən niyə sənin evlənməyini başqasından eşitməliyəm? Ha, bağışla, bağışla. Bağışla, üzr istəyirəm, bağışla. Oldu, bağışlayaraq oldu. Bağışlayaraq oldu. Davay da çıx da. Ay, ay məhəbbətim. Mən səninlə bir şərtlə barışaram ki, bax bir şərtlə barışaram ha. Hı. Sənin toyunda yengən özüm olacağam. Çox, barışdıq, barışdıq. Məhəbbət sənə güzgü ilə lampanı alacaq, verəcək, yecəni eləyərsən. Oldu, oldu da, oldu da, oldu da.